Keçənlik mərasimlərinin keçirilməsinə icazə verilməsi Qızıl Bazarında canlanmaya səbəb olub. Müştəri sayında da əhəmiyyətli artım var. Tələbin artması qızılın zinət əşyalarının qiymətlərinə də təsirsiz ötüşməyib. Qızıl alırsınız. Qızılların qiyməti necədir? Vallahi bahadır deyirəm bugünkü gün üçün. Amma seçim eləyib alırıq da. Məncə çox baha. Baxadı. Məcbur olanda almaq lazımdır da. Niyi? Almaq lazımdır. Alacaqdı. Gəlini nə aparmaq lazımdır? Yaxşı şey aparmaq lazımdır da. İstəyərəm yaxşısı olsun. Kim istəməz ki yaxşısı olsun. Amma büdcəyə görə inşallah biz də qismət eləyər balamızın xeyir işinə görə alarıq. Vitrinləri bəzəyən cürbəcür qızılların dizaynları kimi qiymətləri də göz qamaşdırır. Bu qiymətlər qızılın əyyarına, çəkisinə, firmasına, istehsal ölkəsinə və üzərindəki işləmələrə görə dəyişir. Satıcılar bildirirlər ki, qızılın qiyməti bahalaşsa da, pandemiyadakı vəziyyəti nəzərə alaraq indirimlər dedirlər. Dünya bazarında qızıl təbii ki, bizə də təsir eləyir. Amma nə qədər də olmasa, əhalinin koronadan çıxmış, çünki koronada zamanında, pandemiya vaxtında İş yox idi, hər yan bağlı idi, toylar yox idi. Təbii ki, əhalini düşünmək də nəzərində. Ona görə endirimlər, bu tipli şeylər mütləq göz nəzərə alırıq. Qızıl qalxıb, dünya birjasında qızıl qalxıb. Biz çalışırıq elə köhnə qiymətlərlə, yəni sataq ki, alverimiz olsun. Biz də öz dolancımızı, öz qazancımızı götürək dolanaq. Dünya bazarına görə indi biraz bahalaşıb, tələbat var. Bahalı olsa da tələbat var. Ekspertlər bildirirlər ki, pandemiya qızılın ən stabil investisiya aləti olduğunu bir daha sübut etdi. Ölkədə qızılın qiymətinin artmasına şərait yaradan əsas amillər dünya bazarında bu prosesin artıq dayanıqlı məzmun almasıdır. Belə ki, dünyada pul kütləsinin artımı, maliyyə bazarlarında qeyri-müəyyənlik, şübhəsiz ki, qızıla əsas aparıcı ehtiyat aktivi kimi tələbin artmasını şərtləndirmişdir. Azərbaycanda da investorlar üçün maliyyə bazarlarında qeyri-müəyyənliyin olduğu şəraitdə valyutaların gələcəyi ilə bağlı bir qədər narahatçılığın olduğu vəziyyətdə məhz qızıla aparıcı ehtiyat aktiv kimi üst tutması təəccüblü deyil. Bu, bütün dünyada olan trendlərlə uyğunluq təşkil edir və şübhəsiz ki, azərbaycanlı investorların da bu şəraitdə məhz xarici valyutalara deyil, daha çox qızıla üstünlük verməsi anlaşılandı. Azərbaycanda qızıl və zinət əşyaları bazarı şənlik mərasimlərinə bağlıdır. Ekspertlər bildirirlər ki, payız mövsümündə də qiymət artımı gözləniləndi.